Alo. Qulaq as məni, Nigar. Oğlun da bilir. Mən həmin gün oradaydım. Mən hamısını gördüm. Nə? Nigar, sən evdə olmadığın gecə qapının ağzında iki kameranın görüntülərinə bax. Nə axmaqlayırsan sən? Nə danışırsan sən? Başın xarab olub? Sən bir bax görüntülərə. Bundan sonra mən təkcə sənin yox. Oğlumun da qoruyucu mələyi olacam. Söz verirəm. Bir-birimizi çox sevirik. Yəni bizim münasibətimiz 2-3 günlük münasibət deyil. Düz 2 ildir bir yerdəyik. 2 ildir bir yerdəyik. 2 ildə məncə az vaxt deyil. Sındır sularım qanadı qolu itdi sevgilərim qovuşan yolu. Bilməzdim sevginin acıdır sonu. Qismətim olmadı gəlinlik dolu. Əlvida gedirəm, əlvida həyat. Yəqin göylərdədir azadə həyat. Gedirəm, gedirəm.
hardasan, ə? Aç stop telefonu. Murad, necəsən? Şurada niyə oturmuşsan? Mama gəlməli idi dalınca. Hə. Hə, yəqin işi çıxıb, ona görə gəlməyib. Zəng eləmişsən? Zəng eləmişəm, telefon sönüb. Hə, ola bilər zaryatkası bitib. Axı, gəlməli idi. Bəlkə xəstəxanalıdır. Yəni, xəstələr çoxdur deyə gələ bilməyib, ola bilər. Düz deyir. Bilmirəm. Sən narahat olma, mən atana zəng vurum, görək nə deyir, yaxşı? Hə, Lalə? Anar bəy, Murad məktəbdədir, deyəsən bugün Nigar xanım gəlməli idi dalınca. Amma gəlməyib. Nə? Necə yəni gəlməyib? Yaxşı, mən indi gəlirəm. Aha, yaxşı, yaxşı, sağ ol. Hə, danışdım atandan, gəlir dalınca, yaxşı, otur gözlə. Biz gedək, gəl qızım. Nigar xanım mənə yönətdiyi xəstələrin siyasıdır. Bəli, Leylə xanım. Yaxşı, baxaraq. Oldu. Sağ ol. Çox sağ ol. Alo. Leyla, Nigara zəng çatmır, bilmirəm. Telefonu sönüb ya nədirsə, Muradın dalınca getməyib. Lalə zəng elədi dedi mənə. Nigar oradadır. Anar, əslində bugün klinikada bir hadisə baş verib. Nə oldu ki? Yarın bir psixoloji problemi olan xəstəsi var. Nigara hücum eləyib. Nə? Necə yəni hücum eləyib? Yaxşıdır Nigar. Mən elə görməmişəm, amma bilirəm ki, yaxşıdır. Yaxşı, onda mən Muradı məktəbdən götürüb gələcəm ora. Nigara gələcəyimizi deyərsən. Anar, Nigar hadisədən sonra burada deyil. Çıxıb xəstəxanadan. Başa düşmədim, hardadır ki? Bilmirəm, hardadır. Yəqin uzaqbaşı marketə filan gedərdi, başqa hara gedəcək ki? Ay Leyla, Muradın dalınca məktəbə getməyib deyirəm, nə marketdən danışırsan, ne sən? Sən narahat olma, sakitləş, gir uşağı məktəbdən götür, gedin evə. Yəqin ki, Nigar da evə gedərdi, başqa hara gedəcək ki? Mən də bir şey işdən kimi sənə xəbər eləyəcəm, narahat olma. Yaxşı Leyla, yaxşı. Yaxşı, sağ ol. Yəqin fikirləşirsən ki, mənə məsləhət verirdi. İndi özü gör nə vəziyyətdədir. Mən sənin nə vaxta qədər paltalarından saçmaş tapacağam, nə bilim, pomada izi tapacağam, nə bilim, ətri izi yuyacağam, nə qədər, mənə başa sal, bu nə qədər belə olacaq? Nə olur? Səsviz gəlir. Salam, Eveşim. Salam. İşinə qonşu, nə olacaq? Narət də yenə deyinir özü üçün. Mən getdim. İndi hansı birinin yanına gedirsən? Elnarən, nə ol baxın? Yorulmuşam. Çox yorulmuşam. Mən bunun ipini yığa bilmirəm. Bezmişəm. Adamı nə qədər alçaldırlar. Gündə biri ilə xəyanət edir mənə. Gündə biri ilə. Darıxdırma özünü. Düzələr inşallah. İç soyutma. Həqiqəti öyrənəndən sonra hamının yanında bir avr eləmək istədim ona. Amma alınmadı. Məncə sən ondan ümumiyyətlə ayrılmalısan. Yəni, Muradla başqa bir həyat qurmalısan. Başqa cür mümkün deyil. Nə bilim, bəlkə də başqa şəhərə qeyd. Təki bu şəhər olmasın. Həm sənin dostların da onun dostlarıdır.
Neləymiş? Murad olmasaydı gedərdim. Bilmirəm hara gedərdim. Amma başımı götürüb gedərdim. Mənim üçün nə fərq var ya, bura ya ora. Amma Murad üçün elə deyil axı. Yazıq uşaq, ağır şeylər yaşayacaq. Evindən, məktəbindən, dostlarından ayrılmağını istəmirəm. Valideynlərim itirəndən sonra heç kimim qalmamışdı. Kimsəsizliyin, heç bir yerə aid olmamağın nə demək olduğunu yaxşı bilirəm. Onun da bu şeyləri yaşamağını istəmirəm. Burada doğulub. Bura onun evidir. Artıq mənim də evimdir. Mən heç yerə gedməyəcəm. Məni aldadanı o gedəcək. Nəcəm bu? Ət mən qardaşda nə oldu? Pişmədi. Pişir də, pişir, səbrin olsun, gətirəcəm. Bir də. Bir şey soruşacağım. Amma səbləşmə. Sor. Sən bu pazarlığın pulunu nədən tapdın? Mən uşağın üçün tapa bilməyəcəyim şey yoxdur. Gidə, niyə yemirsən? Bugün neynədi, necə keçdi günün? Düşünərə belə gəzdim, gəldim, neynəyəcəyim ki? Vitamin O. Qayıtdıq həmin məsələyə. İç bunu. Deməli, bugündən itibarən... Afərin. İndi biz gələyə gedək, təzə paltar alaq, ə? Deməli, qulaq, bugündən etibarən ancaq keyfiyyətli yiyib içmək, mədəyə ziyan vermirik, uşağa da ziyan vermirik. Başa düşdün? Ay, sağ ol. Özdə mənə bax. Daha o zərərli dərmanlar, zatlar tutardıq, ə, o ilə. Başa düşdün məni? Ay, sağ ol. Ağıllı balam. Öpürəm alnından. Ət deysən bir şeydir. Gətirim, üçümüz də basaq yiyək. Sonra danışarıq. Ana. Canım. Ana, haradaydın sən? Çox narahat oldu.
Yaxşıyam mən oğlum. Xəstəxanada idim. Nigar, haradaydın? İşim biraz uzandı. Yemək yemsən sən? Yox, amma pizza sifariş eləmişik. Onda gəl belə eləyək. Sən ged otağına, pizzan gələndə mən səni gətirərəm. Əla olar ana. Günay da baxarıq. Oğlum, bugün çox yorğunam. Olar sabah baxaq. Yaxşı, amma bu səfər sən, mən datam olacaq. Oğlum, sabah mən işdə olmam. Ata, sabah 6-cı gündür. Oğlum, bilirəm 6-cı gündür, amma layihələr yarımçıqalı, bax, işləyə çatdırmalıyım. Yaxşı oğlum, sən gid otağına, get. Nigar, haradaydın? Hava aldım biraz. Leyla xəstəxanada baş verənləri zəng edib mənə danışdı. Mən də ona görə... Qorxdun? Əlbəttə qorxdum. Nədir Nigar, qorxmamalıydın? Muradı məktəbdən sən götürməliydin. Mən də fikirləşdim ki, başıma nəsə bir hadisə gəlib. Elə bildim, sən götürəcəksən. Elə qalıb yadımda. Nigar, sənə görə çox narahat oldum. Yaxşı. Sifarişimiz gəldi. Nəzrinim! Durmusan? Çayvı iç, hazırlaş, gəyirik. Hara? Mustafa ilə danışdım. Deməli, onun bipsi tibb başçısı işləyir axı dövlət xəstəxanasında. Dedik, gəlin bir dənə uşağı yoxladaq. Niyə ki? Yedə yoxlayaq da, görək bu. Sən içdiyin dərmanlar uşağı ziyan eləyib ya yox. Əsas da yoxlayaq, görək döyüntüləri necədir. Mənə bir sən də maraqlıdır. Öyrənmək olar, oğlandır ya qız. Yox, tezdir ya. Orxan. Mən fikirləşirəm ki, əsasdır ki, sağlam olsun övladım. Övladım, ala, övladım. Görür, mən nə deyirəm? Əsas məsələ sağlamlıqdır. Ona görə mütləq şəkildə gedək yoxlayaq. Sən də orada ol. Orxan. Mən səni bir də gəliyim. Mən hamilə deyiləm. Nə? Necə? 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 Hamilə deyiləm. Hamilə deyiləm. Zarafa deyilsən. Zarafa deyilsən. Mənlə məzələyərsən, hə? Məzələyərsən, mənlə. Sən səhv başa düşdün, mən də məcbur qaldım. Nəyə səhv başa düşdün mən? Sən səhv başa düşdün, mən də bu oyunu davam elətdirmək məcburiyyətində qaldım. Nə oyun, ha? Oyun nədir? Əslində, bizim Nəzrindən ortaq bir məsələmiz var. Aha, nədir o elə?
ikimiz de bu yakınlarda ana olacağız. Aa, ne güzel. Deməli, o həkimə görə də, hə? Aysel üçün bu oyunu oynayırsınız, hə? Aysel'ə görə qurmuşsunuz bu oyunu. Onun xəbər yoxdur. Həvəslənmişdim ama, həvəslənmişdim, deyirdim bu uşağım olacaq. Ha, sən nə axmaq adamsan, oyun oynayırsan mənə. Əli, bir çək. Mən necə zibilə düşdüm, ala, mən necə zibilə düşdüm. Mən necə qoşuldum sənin bu oyunu, necə qoşuldum. Sən məni sandın. Həm məni öldürdün. Eybi yox. Siz görərsiniz. Hara gedirsən? Çıxırım, gecikirəm, işim çoxdur. İşlər necə gedir? Yaxşıdır, yeni irəliləyişlər var, yaxşıdır. Necə irəliləmələr? Qızım, sonradan aşağıda gecikirəm. Murad öpərsən, nəb, yerimə. Aysel xanım çölə çıxdın, ziblərə satır. Gözünü çəkmə ondan. Bir də o qaldığı evdə. Kim gəldi, kim getdi, hamısının şəkilini çəkib göndərsən mənə. Eşitdin? Yaxşı oldu. Bizim günümüzə bax, hə. Sürücümüzü qızımızın dalınca salmışıq. Yeni hekmək vuruq buna. Özü bizə heçin demir. Hakim, səndən xahiş edirəm.
Əgər bir şey çıxsa, sakit davran. Çünki özü də qorxub. Hiss olunur ki, nədənsə qorxub. Qoy adamı tapın. İnsanın başından oyma çocuğa. Tapacaq. Adamı da tapacaq, danışacaq, amma çox xahiş edirəm. Sakit və gözəl danışaq. Danışaq, hər şeyi həll eləyək. Riverans eləyəcəm qabağından. Hakim. Əsəbləşmək olmaz sənə. Ürəyin xəstədir. Yaxşısan. Bir yerdə dedim. Neynirsən burada? Biz ayrıldıq. Qalan əşyalarını da gəldim ziblə atdım. Bəs uşaq? Aldırmaq üçün xəstəxanaya getmişdim. Amma bacarmadım. Nəzrim, bacarmadım. Anar hələ deyə bilir ki, uşağı götürmüşəm. Bəs nəyə edəcəksən? İndi uşağı tək başına böyüdəcəksən? Bilmirəm. Bilmirəm, Nəzir. Bircə onu bilirəm ki, ateliyini bağlayacağım. Çünki hər yerdən onun qoxusu gəlir. Nəsə, məni boş ver. Sən nə edin? Heç nə. Ayrıldıq. Niyə? Nəysə, mən getməliyəm. Baxır, baxır, kofeyə yaman da damışam. Fikirləşdim, sən də istəyərsən. Xoş deyirəm, içərəm, çox sağ ol. Xoş olsun. Qəşəyindir. Bu, mənə kirayı tutduğumuz evinə çağırdı. Aysel də o evdən çıxacaq. Dedi ki, yoldaşınızdan ayrılıb. Əşyalarını da zibilə atırdı. Onlar da səndən sevgilin kimi. Nə bax ayrıldıqları, nə bax barışdıqları bilinmiş. Uşağı aldırmaq üçün də klinikaya getmişdi. Eləyə bilməyib. Amma əminliklə dedi ki, yoldaşınızdan tamamən ayrılıb. Nəzrin, mənə görə elədiklərin üçün çox sağ ol. Ekspertiz rəyidir. Bəlkə istifadə eləmək istəyərsən. Məncə istifadə elə. Sağ ol. Mən bir neçə gün rəfiqəmgildə qalacağım. Biraz başım dincəlsin, sonra baxım görüm nə edirəm. Rəfiqəmgildə qalmaq məcburiyyətində deyilsən.
İstəsən o evdə qala bilərsən. Çox sağ olun, mən daha evdə qala bilmərəm. Yaxşısan? Kədərli görünürsən. Yaxşı deyiləm. Niyə? Nə bilim, əslində Orxandan ayrılmaq üçün səbəbim çox idi. Hər gün döyülürdüm, söylürdüm, kobud idi. Amma fikirləşmirdim, mənim səhvimin ucbatından ayrılacaq. Bu mənim ilk səhvim idi. Özünü günahlandırma. Bitməz sənin üçün də yaxşı oldu. Niyə ona həqiqət edəmədin? Aysel hamilə olduğumu deyəndə Orxan da oradaydı. O da inandı, mən də heç nə deyə bilmədim. Elə yaxşı davranırdı ki mənə. Həqiqət deyildi. Hə. Dərmanları gizlətməyim də böyük səhv oldu. Sizi də pis vəziyyətdə qoydum, bağışlayın. Problem deyil. Sevgilim məndən pul qopartmağa çalışır. Bəs salam. Nəyəsə ehtiyacın olsa mənə deyə bilərsən, Nəzrin. Bilirsən də. Bilirəm, çox sağ ol. İşidirəm. Əziz Nigar, sənə bomba xəbərim var. Amma qarşılığını istəyəcəm. Nə xəbəri? Sənin bu anarın var, onun yatırımları ilə bağlı bütün sübutları sənə verəcəm. Amma dediyim ki, qarşılığını istəyəcəm. Bəli, hakim bəy. Nə oldu, ay Emin? Xəbər çıxmadı? Hakim bəy, izləməyə davam edirəm, hələ ki, bir şey yoxdur. Yaxşı, yorulmayasın. Bir irəliləyiş yoxdur bu işdə. Sən də hakim, vur deyəndə öldürür sənə. Şübhəli bir şey görsə, özü zəng eləyib xəbər verəcək də. Gəl, gəl, soyuqdur. Həm də yemək yeri, gəl. Get, gəlirəm. Alo, Anar, haradasan? Ofisdəyəm. Lab yaxşı. Sənə bir şey verməliyəm, qalxıram yuxarı. Aysel, burada adam çoxdur. Həm də biz işləyirik. Yaxşı. Elədirsə, gəlirəm ofisin arxa tərəfinə. Gəl ora. Yaxşı. Alo. Anar, sənə bir sürprizim var. Nə sürprizi? Deməyəcəm. Ofisdə sən gəlirəm arxancı. Həyatım, ofisdən çıxıram indi. Azı yarım saatlıq işim var, sonra qayıdacam bura. Elə mən də yarım saatə gəlib çıxaram. Çatanda zəng eləyərəm, düşərsən aşağı.
Alo. Geldim. Al sen de kalsın. Madem ki ayrılmışız, her şey bitip sen de kalsın. İstemem. Aysel götürebilmem. Al götür. Bilmiyorum Ayşe. Çünkü her hatta seni çok seviyorum. Ben de. Uşağı aldırmadım. Yüreğim gelmedi. Sevinmedim. Sen sevinmedin. Ayşe. Çaresini tapacağız. Hiç narahat olma. Yakışın. Ofisten zeng edebilir. Ben işe çağırırım. Yakışanlar. Ben de gelirim atam gider. Sağ ol. Görüşürüz hayatım. Seni seviyorum. Buyur hayatım. Azizim geldim. Aşağıdayım.